ABŞ bankları koronavirus pandemiyası ile mübarizə çərçivəsində 10 milyardlarla dollar kazanıb. Telegraf.com haber verir ki, banklar normal kreditlerden az gelir elde etmesine bakmayarak aşağı risk taşıyan küçük sahibkarlıqla bağlı kreditlerden büyük gelir götürür. ABŞ'ın küçük sahibkarlıq idarəsinin razılığı esasında kredit təklifine koşulan banklar 1-5 faizli kreditlerden 10 bin dollardan 100 milyon dollara kadar kazanç elde edirlər. Bankların ümumilikdə 10 milyard dollar gelir elde edeceği ihtimal olunur.